insanlara kıymadan güllü ateşinə tutdular. Yaşlı uşaq baxmadan yanar oda atdılar. Neçə şəhidlər verdik, neçə ana itirdik, neçə illər gözlədik. Könlümüz dərddən yaralı, gözümüz səndən aralı, qəlbimiz düşməndən dağlı, xocalı ay xocalı. Gün gələr, dərdimiz sona yetər, hər kəs öz yurduna dönər, şəhidlərin ruhu sevinər, xocalı ay xocalı. Sənin uğrunda döyüşməyə hazırıq, vətən torpağını qaytarmağa hazırıq. Düşmənə hər cür əzab verməyə hazırıq, xocalı ay xocalı. Şəhidlərin qanı yerdə qalmayacaq, anaların haqqı düşməndən sorulacaq. İgid oğullar səni düşməndən qurtaracaq, xocalı ay xocalı, xocalı ay xocalı. Məzarlar sıra sıra, başdaşları yanbayan, bu torpaqda uyuyur saysız igid qəhrəman. Şəhidlər xiyabanı, qəlbimizin yaşları, neçə sevən ürəyin naçan cazir daşları. Şəhidlər xiyabanı, tarixin dilləri, millətin məhəmməkum düşünən beyinləri.